Azərbaycanlı qanuni oğrular, bir nömrəli mafiyoz həmyerləri Nadir Səlifova Lotu Qüli ləqəbli qarşı müharibə elan ediblər. Milli Az Bakı WS istinadəyə xəbər verir ki, Quliyə qarşı müxtəlif birləşməyə Rafiq Eyvazov, Rafiq Masallanski, Cavid Məmmədov, Dato Ağcabədinski, Emin Əhmədov, Emin Hazqabuski, Ceyhun Əskərov, Ceyhun Gəncənski, Zahur Şpilov, Zahur Naxçıvanski və hazırda uzun müddətli həbs cəzası çəkən Əli Heydarov, Albert Gəncinski daxil olub. Bu qrupun məqsədi Lotu Gülünün təkcə Rusiyadakı obyektlərinə sahiblənmək deyil, ümumiyyətlə onun mövqeyini zəiflətməkdir. Onlar Vagif Süleymanov, Vagif, Arif Mehdiyev, Arif Sumqayski, Yunus Nəzərov, Yunus Yasamalski kimi adlı sanlı qanuni oğullara dəstək verir. Düzdür, onlar bu dəstəyi açıq şəkildə etmirlər və Lotu Gülü ilə açıq münaqişəyə girmək planları da yoxdur. Deyilənə görə, müxalifətçilərin maliyyə mənbəyi 2016-cı ildə İstanbulda güllələnən Rövşən Caniyev, Rövşən Lənkəranski yaxınlarıdır. Çünki onlar Lənkəranskinin qətlində Lotu Gülünün əlinin olduğuna inanırlar.